Madrid Realının prezidenti Florentino Perez bu dəfə Cristiano Ronaldo'nun ünvanına təhqiramiz ifadələr işlədi. İspanya mətbuatında yayılan səs yazısında Perez Cristiano haqqında bunları deyib. Ronaldo dəlidir, o oğlan axmaq və xəstədir. Hamı onun normal olduğunu düşünür. Amma normal biri bütün bunları etməzdi. Axırıncı dəfə etdiyinə bütün dünya şahid oldu. Sizin fikrinizcə o niyə belə axmaq hərəkətlər edir? 2012-ci ilə aid olan bu səs yazısında Florentino Perez bu fikirləri həmin dövrdə klubda xoşbəxt olmadığını tez-tez dilə gətirən Cristiano barədə deyir. Daha bir audio yazıda isə Perez'in həmin illərdə komandaya rəhbərlik edən Jose Mourinho barədə fikirləri əks olunub. Mourinho da Ronaldo qədər dəhşətli dərəcədə egolu biridir. Onların ikisi də çox körlanıb. Onlar iki anormal insandır. İmic hüquqlarında çoxlu pul var, amma davranışlarına görə onları heç kim bəyənmir. Bu isə artıq anti-reklamdır. Xatırladaq ki, daha əvvəl Florentino Perez'in Realın digər əfsanəvi futbolçuları Iker Casillas və Raul Gonzalez'in ünvanına fırıldaqçı dediyi səs yazıları yayılmışdı.